Hər vaxtınız xeyir. YouTube kanal izləyicilərim, Instagram kanal abuneciləri. Hal-hazırda biz Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksindəyik. 6 mərtəbəli binanın 1-ci mərtəbəsində 44 kvadrat olan 2 otağa düzəldilmiş mənzil təqdim edəcəm sizlərə. Yaşayışlı binadır, binaver mərkəzi istilik var, su və işıq daimidir. Böyük kompleksdir, bağçası, məktəbi, şəhərə memarəcəyə gedən marşrutları, Qırdalan şəhərinə gedən avtobusu var yaxınlığında olan marketlərdə, apteklərlə hamısı əlverişli yerdə yerləşir. Bu, bu mənzilin bu hissədə qonaq otağının baş tərəfində belə bir mətbəx hissəsidir. Pəncərləri, balkon olub qatılıb, mətbəx düzəlib, pəncərlənilib, raşutqaları boyulub. Ayrıca burada yataq otağı var, onun da pəncərəsi bu hissəyə baxır, yəni işıq düşməsindən ötürüdür. Döşəmə laminatdır, xona mebeli, mətbəx mebeli yeri granitdir. Suyu işığı tam çəkilib, sağaqlaşdırılıb. Yerə də baxan ondan sonra qiymətdən bağlı endirim diləldə olacaq. Qonaq otağına baxdıq, mətbəxəyə baxdıq. Bəy keçim sizlərə də həlzinin və giriş hissəsini göstərim. Ana giriş qapı hissəsidir. Burada bizdə hamam otağıdır. Mərtəbəsi bir daha təsdiqləyirəm, 6 mərtəbəli binanın 1-ci mərtəbəsidir. Hamam otağı tam təmirli. Aksessuarlar danışıq əsasında quraşdırmaq da mümkündür. Yaxın vaxtlarda qazlar və kupçalar da veriləcək yaşaşdı binadır, yaşaşdı kompleksdir. Və bu da mənzilin yataq otağıdır. 44 kvadratdır, qiyməti də 44000 manata deyil, yəni yerində baxandan sonra. Yəni telefonda deyil, yerində baxandan sonra qiymətlə bağlandırmalı olacaq. Yataq otağın əvvəldə qeyd elədiyim ki, burada ayrıca belə bir pəncərəsi var. Yəni lazım olanda bu hissədən işığı düşməsi mümkündür. Olmayan arxın çox gözəl bir mənzildir, yerləşməsi də əladır. Endirimdə bir boşa sahibindən əldə edəcəksiniz. Nağd çatılır. Hal-hazırda bu kompleksdə kreditlə mənzilimiz yoxdur. Son qədilə üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın.